14 iyunun beynəlxalq qan donoru günüdür. 2005-ci ildə Ümumdünya Səhiyyə Təşkilatının Assambleyasında könüllü qan donorluğunu dəstəkləyən bəyanat qəbul edilib və beləcə 14 iyunun Beynəlxalq Qan Donoru Günü kimi hər il keçirilməsinə qərar verilib. Bu gün Marneuli çayevində "Mənim yaşamım üçün qan verərsənmi" devizi altında aksiya keçirildi. Qan vermə aksiyası Marneuli gənclər mərkəzi tərəfindən təşkil olunmuşdu. Aksiyaya yerli vətəndaşlar, gənclər, Marneuli polisləri də qoşulmuşdular. Verilən qan irsi qan xəstəliyi olan uşaqlara sərf olunacaq. Mardiyisk mədəniyyət mərkəzi artıq 2-ci ildir ki, tipbli si mərkəzi qan bankı ilə birlikdə qan vermə aksiyası keçirir. Eləcə də bu layihə Gürcüstanda milli inteqrasiyanın gücləndirilməsi layihəsinin çərçivəsində həyata keçirilir. Bunun üçün biz bu gün yeni ofisimizdən istifadə etdik. Buna görə biz Sokara təşəkkür edirik ki, bu tədbiri burada həyata keçirməyə bizim üçün imkan yaratdı. Aksiyada 50-dən çox bizim əvvəlki ildə olan donorlarımız iştirak edir. Qan verdikdən sonra bütün donorlar analiz cavablarını öz qan ları haqqda məlumat əldə edəcəklər. Donorlar üçün yuxarıda şirin süfrədə açılıb. Qan verdikdən sonra onlar orada çay içə bilərlər. Mərnükən şəhər mərkəzində ki, ötən il yenə bir qan vermə aksiyası keçirildi. Hər il olduğu kimi bu getdi. Sizin bildiyiniz kimi bu yığılan qanlar ehtiyac olan uşaqlara gedir. Yəni fikirləşəndə ki, bu verdiyiniz qan bir uşağın, bir insanın həyatını qurtaracaq. Yəni etdiyimiz böyük bir şeydir. Hamilə dəvət eləyirəm bu qan vermə aksiyasına.